8 noyabr. Bu büyük qələbə şanlı tariximize daxil olan zəfər günüdür. Qarabağ məsələsinə nida qoyulduğu gündür. Hər il qeyd ediləcək, düşmənin bağrını yaracaq bir tarixdir 8 noyabr. Qələbəni qeyd etmək üçün şəhərin mərkəzinə axşam paytaxt sakinləri arasında Bakının meri Eldar Əzizov da vardı. Elə ilk müsahibimiz də o oldu. Azərbaycan xalqının neçə nəsil bax, bu günü gözləyirdi. 200 il qarışı durmalar, müharibələr bizim xalqımız üçün həmişə itkilərlə nəticələnirdi. İlk dəfə olaraq bu son 200 ili götürsək, bizim təbii düşmənimiz kapitulyasiya səviyyəsinə salınıbdır. Möhtərəm prezidentin siyasətinin nəticəsidir. Bugün Azərbaycan xalqı çox gözəl əhval ruhiyyə ilə bu zəfər gününü qeyd edir. Çox fəxirli, xoşbəxt bir gündür. Allah bütün əsgərlərimizi qorusun, qazilərimizə can sağlığı, prezidentimizə can sağlığı versin. Çox gözəl, çox qürur verici hisslərdir. Sevinirik ki, yəni bu günləri yaşadığımıza görə. Ona görə də şəhidlərimizə borcluyuq. Allah rəhmət eləsin şəhidlərimizə. Hal-hazırda biz Gəncəmizə bağlanırıq. Qədim Gəncədə bizim həmkarımız Vüsalədir. Gözəl Gəncəmizdən sevgi dolu, həsrət qaldığımız qələbəmizə gürültülü bir alqış istəyəcəyik. Bu günü mən özümü çox xoşbəxt hesab edirəm. Hətta deyə bilərəm ki, mən Astaradan gəlmişəm. Bayramı məhz burada qeyd etməyə gəlmişəm. Bu günü çox fərəhliyəm, çox sevincliyəm. Bu sevinc bizim xalqımıza layiqdir. Bundan da böyük müvəffəqiyyət arzu edirəm xalqımıza. Balacalar isə ürək sözlərini şeirlə çatdırdılar. Tarix yazdı igidlər, hamısı əzizimizdir. Qutar ki, müharibə şanlı tariximizdir. Vətən müharibəsində biz qələbə qazandıq. Bugün zəfər günüdür, qəhrəmanları andıq. Şanlı zəfərimizin il dönümü həm Qarabağın baş tacı Şuşada, həm Gəncədə, Sumqayıtda, həm də paytaxtda möhtəşəm atəşfəşanlıqla qeyd edildi. Noyabrın 8-i xalqımızın tarixinə şanlı qızıl hərflərlə yazıldı. 30 ildən sonra Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında sübuta yetirdi ki, biz bir qarış torpağımızı heç kəsə verən deyilik. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Rövşən Tahir, Elvin Zeynalov, ATV Səhər.